Azərbaycanın milli qəhrəmanları ailəsinin bir üzvü də odur. Mehman Rəşid oğlu Sayadov. O, 1972-ci il noyabr ayının 21-də Qərbi Azərbaycanın Basarkeçər rayonundan anadan olub. Erməli milliyyətçiliyinin ilk ağrısını isə 1988-ci ildə yaşadı. Həmin il ölüm qorxusu altında o da ailəsi ilə birlikdə tarixi vətənini tərk etdi. 18 yaşı tamam olan kimi Sovet ordusuna çağırılsa da 6 aylıq xidmətdən sonra Mehman vətənə dönür və könüllü olaraq cəbhəyə yollanır. O, Şuşa cəbhəsində əfsanəvi qəhrəmanlıqları ilə yadda qaldı. Kösalarda və Nəbilər kəndlərində vuruşan Mehman Sayadov döyüşçü dostları ilə 70 erməni yaraqlısını və xeyli zirehli texnikanı sıradan çıxarır. O, 1992-ci il may ayının 9-unda Şuşanın Nəbilər kəndi uğrunda gedən döyüşdə qəhrəmancasına həlak oldu. Azərbaycan Respublikası Prezidentinin 833 saylı fərmanı ilə Mehman Rəşidoğlu Sayadova ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib.